Yaxşı sağ ol. Sağ Ötən gün Ermənistan Silahlı Qüvvələrinin törətdiyi təxribat nəticəsində şəhid olan hərbi qulluqçumuz, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Əsgər Nəzərov Ayaz Azəroğlunun daha bir video görüntüsü yayılıb. Bununla bağlı sosial şəbəkələrdə məlumat paylaşılıb. Belə ki, nişanlısının nənəsi ilə telefonla danışan şəhidimiz ona boynundakı ad və soyadının yazıldığı boyunbağını hədiyə edib. Bu görüntülər hər kəsi kədərləndirib. Sənə bir şey göndərəcəm, götür, bax bunu, yaxşı, mənə saxla. Qeyd edək ki, şəhid Nəzərov Ayaz Tovuz rayon Bozalqanlı kəndində dəfn olunub. Məlumat üçün bildirək ki, ailənin ikinci oğlu olan Ayaz Nəzərov nişanlı idi. Sən. Bunu saxla məndən yaxşı. Buyurasın.